Hava hazırda kendimiz elden geliriz. Bu iki günde formalarımız arenda verildi. Anlaşımız da tamam olur. Ne fermanın malı kalır, ne boynu kalır, ne boncuğu alır, ne toy olur. Kanalımıza müracaat eden İvanovka sakinleri işledikleri kalkozun talan olduğunu bildiripler. Sakinlerin sözlerine göre hazırda onlara emek hakkı verilmiş. Ne demeye istiyorum? Burada cemaha durur. Pul istemir. Ancak torpak istiyor. Bize köme elin çok hayır ederik. Burada pul kazanmak imkanı yoktu. Kalkoz battı. Bizim yaşayış bile su da yoktu. Kim ne deyir, düz deyir. Cemaat kalıp, cavanlar kalıp işsiz. Herkese iş vermirler. 2-3 nefer vazifeli şahsiler gelip bu boyda torpaqları götürüp mənimsiyiblər. Sədirlə ikisi əlbir olublar. Bütün cemaata heç nə, seçka, taxıl bölgesi, pul bölgesi heç nə vermirler. Bizim əmlakımız niyə əldən geçsin? Özümüz o adamlardan balacıyıq, əkib becərək götürə gözümüz. Biz prezidentdən xahiş eləyirik ki, artıq dərəcədə kəmsiyə yarasın, gəlsin bu kolxozu yoxlasınlar, görsünlər nədir. Nədir? Bir sürü qoyundur, bir sürü maldır. Hamısı qalıb elə bir satırlar, soğurlar öz ciblərinə mənimsəyirlər. Əgər bir dəfəlik bura dağılırsa, biz də bilə dərdimizi söyləyək. Bu saat hal-hazırda bizim İsmaili rayonunun her bir yerinde su çekmişsiniz. İvanovka'da suyu derdinden cemaat kalıp yine pis günde yaşıyor. Bütün dünya bilir ki susuz yaşamak olmuyor. Pastanlık, bacarının maşı, bacarını neden öterdi? Bacarının maşınıyla ürəkləri istediği özlere şey eləyirlər, su getirirler. Gidip deyirsən, deyir 10 maaş ver, gidip su getirir. Hansın birisin diye. Bak kardeş belədir, xahiş eləyirik bir aksakal kimi deyirəm ki, gəlin, baxın, yoxlayın, görün, ondan sonra əməlli özünüzə bir dərs götürün ki, qəmzi yaradın ki, bu belədir. Nə maaş verilir, nə pul verilir, nə əmək haqqı verir, qalmışıq bu vəziyyətdə.